kişilerin özlerinden yaşça kiçik hanımlarla ailə həyatı qurması normal qarşılansa da, qadınların özlerinden kiçik kişiyle ailə həyatı qurması bir mənalı qarşılanmır. Özündən kiçik kişiyle ailə həyatı quran məşhur qadınları təqdim edirik. Müğənni Natəvan Həbibi özündən 7 yaş kiçik reper Dado ile nişanlanıb. Müğənni Təranə Qumral da həyat yoldaşı və duet ortağı Musa Musayevdən yaşça böyükdür. Müğənni Nazənin öz həyat yoldaşından yaşça böyük olan xanımlar arasındadır. Əməkdar artist Tünzara Əliyeva həyat yoldaşı Röyaldan yaşça böyükdür. Aktrisa Xuraman Əlizadə yoldaşından yaşça böyükdür. Müğənni Səbinə Babayeva da həyat yoldaşından bir neçə yaş böyükdür. Mərhum xalq artisti Nəsibə Zeynalova, həyat yoldaşı mərhum muğam ifaçısı Mütəllim Novruzovdan yaşça böyük olub. Belə videoların davamı üçün kanala abunə olub dəstək ola bilərsiniz.